Hörmətli izləyicilər, bugün gözünüz aydın olsun, mənim ad günümdür. Hamınızı təbrik edirəm bir vətəndaş olaraq. Bugün həm də kədərli bir gündür. Bugün Müşfiqin də anım günüdür. Nakam şairimiz Mikail Müşfiqin anım günüdür. İstəyirəm ki, Müşfiqlərin Qiyamı adlı poemamdan o giriş hissəsini sizin üçün oxuyum. Adı belədir, körpənizə müşfiq adı qoymayın. O dünyaya göz açandan seçilmişdi. Taleyinə bir nakamlıq biçilmişdi. Yüksəldikcə düşmənləri kiçilmişdi. Körpənizə müşfiq adı qoymayın. Arzuları, ümidləri yarı yolda. Sənət adlı hər sərvəti yarı yolda. Dilbər adlı bəxt ulduzu yarı yolda. Körpənizə müşfiq adı qoymayın. Bir ulduzdur, yanır daim sönməmiş. Evdən gedib bir də geri dönməmiş. Öz əli ilə kimsə onu gömməmiş. Körpənizə müşfiq adı qoymayın. O deyirdi, mən bir Qaradağlıyam. Torpağıma, vətənimə bağlıyam. Qisməti kəm, Azərbaycan oğluyam. Körpənizə müşfiq adı qoymayın. Ruhu şad olsun inşallah. Əbədi yaşar olsun.